Nədir? Ördəkdir, bəli, yaşılbaş ördəkdir. Ördəyin neçə ayağı var? İki ayağı var. Ördək sözü hansı səslə başlayır? Neçə hecalıdır? İki hecalıdır. Sonuncu heca hansıdır? Sonuncu heca hansıdır? İlk hecası hansıdır? Ör, aferin. Neçə sait var? İki sait var. Hansılardır saitlər? Aferin sənə. Ördək canlıdır, cansızdır? Canlıdır, bəli. Denən görün mənə, ördək sözündə hansı samitlər var? Aha, yaxşı denən görün mənə, ördək sözü hansı səslə başlayır? Bu sözləri hansı heca ilə başlayır? Neçə səs var? Səs. Hərif. Neçə hərifdir ördək sözü? 5. Aferin. İndi denən görün mənə. Ördəyin başı nə rəngdədir? Yaşıl. Bədən nə rəngdədir? Ağ və boz rəngdədir. Ayaqları şəkildə necə verilib? Narıncı. Ö səsi. Saiddir, samiddir. Nəyə görə saiddir? Uzanır, aferin. R. Saiddir, samiddir. Niyə samiddir? Uzanmır, aferin.